Mən Hüseynov Rəşad, Hacıqabın rayonu Rəzbər kəndində yaşayıram. Çoxuşaqlıyam, 5 uşağım var. Müraciətim yenidən Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev və onun xanımı Mehriban xanım Əliyevədir. Cənab prezident və onun xanımı. Biz bu bir otaq, yarımçıq olan bir evdə, bir otaqda 5 uşağı qazsız saxlayırıq. Qaz çəkdirə bilmirik evə. İmkanımız yol ver, maddi durumumuz yol vermir ona. Dəfələrlə Hacıqabı rayonunun qaz idarəsində olmuşuq. Yalnız onlar dediyi məbləğə bizim gücümüz çatmır. Həqiqətən çatmır. 400-500 manata bizim həqiqətən gücümüz çatmır. Xahiş edirik cənab prezident, bizim səsimizi eşit. Və ciddi yoxlama göndər, yoxlanılsın, baxılsın. Bu 5 uşaqlı evə oxşayır ya oxşamır. Heç bir yerdə yazılmayıb ki, Azərbaycan Respublikasında 5 uşaqlı ata və ana 7 nəfər bir otaqda yaşasın. Otaq deyib, buna hər halda otaq demək olmaz. Vallah demək olmaz. Yoxlanılsa, baxılsa insafına buna otaq deyilmək olmaz. 5 uşağa 283 manat ünvanlı sosial yardım alırıq. Bir ayın 10 gününü görmür. Vallah görmür. 3 uşaq məktəbə gedir. İkisi az yaşlıdır. Görmür. Vallah görmür bu məbləğ adam. Bu 5 uşağı təmin eləmir. Xahiş edirəm, səsimizi eşidin cənab prezident və onun xanımı. Qərar verilib 5 uşaqdan yuxarı olanlara 55 manat ayda uşaq pulu verilsin. Azərbaycanda 5 uşaqdan çox %10% təşkil etmir. Azərbaycan Respublikasında 3 və üstdən çox uşaqlı, çox olan uşaqlar çox uşaqlı sayılır. Mənim fikrimcə budur, cənab prezident. Hər yerə büdcə ayrılır. Heç olmasa bircə dəfə bu yoxsullara, çox uşaqlılara büdcə ayırın. Və yoxlama aparılsın. Bu heç olmasa qazla təmin olunsun. Özüm işləmirəm. Yoxdur iş işləmirəm. Olsa əlbəttə ki işləyərəm. Hacıqabı rayonunun məşğulluğunda oldum. Deyir hal-hazırda iş yoxdur. Olsa da 160 manat. 160 manat pulla, 160 manat əmək haqqı ilə 5 uşaq saxlamaq olar. Əlbəttə ki olmaz. Xahiş edirəm, normal işlə təmin edin. Bu evə köməkli edin. Evimiz yarımçıqdır. Bu evə qaz çəkdirə bilmirik. Həyətə su çəkdirə bilmirik. Bu 5 uşaqlı ailəni heç olmasa bu çox uşaqların normal şərait qurun. Uşaq pulu verilmir, verilmir. Eybi yoxdur, verilmir. Verilsə əlbəttə ki, yaxşı olar. Kim istəməz ki? Hamı istəyər verilsin. Harada müraciət edirsən, boş qayıdırsan. Hara müraciət edirsən, boş qayıdırsan. Belə şey olmaz. Baxılmır, heç bir yerdə heç nəyə baxılmır, valla. Cənab prezident, sizdən xahiş edirəm, nəzarət edin və göstəriş verin. Mən bir dəfə çıxış eləmişəm, heç nə olmuyor. Keçən 2018-ci ildə Mehriban xanım Əliyevə məktub ünvanladıq. Cavab gəldi 2 dəfə, Hacıqabı rayonun icra tərəfindən araşdırılacaq. Valla araşdırılmadı. Gör nə qədər özbaşınalıqda araşdırılmadı. Özüm dəfələrlə cənab prezidentə məktub ünvanlamışam. Telefonla, poçtla. Heç bir xəbər çıxmayıb. Biz də kasıblar, biz də Azərbaycan Respublikası üçün böyüdürük. Biz də Azərbaycan üçün əsgər böyüdürük. Biz nə edirik? Özümüz üçün saxlamırıq ki, bizim keşiyimizdə durmayacaq. Sabah o 4 oğlan, 4 oğlan bir 4 oğul bir qızım var. 4 oğul Azərbaycan keşiyində duracaq əlbəttə ki, hamısı onlar əsgərdirlər. Xahiş edirik cənab prezident, bizim səsimizə səs verin. Vallahi adam bezir uşaq. Belə yaşayışdan vallahi adam bezir. Bu qışda biz hava soyuq olanda zülm çəkirik. Bu 5 uşağın indidən bunlar soyuqdan əziyyət görürlər. Bunların gələcəyi nə olacaq? Hamısının ciyarı xəstə olacaq əlbəttə ki. Sabah da aparacaqsan xəstəxanaya falan qədər məbləğ istəyəcəklər ki, sağaldaq. Halbuki Azərqaz qazımı çəkmirəm. O deyən məbləğə mənim gücüm çatmır. Qanunla 282 manat pulu ödəməlisən, çəki verməlisən qaz idarəsinə, onu ilə çəkməlidirlər. Ancaq mənim ona da gücüm çatmır. 283 manat ünvanlı sosial yardımla 7 nəfər ailə necə dolanar, necə artıra bilər onu? Əlbəttə heç cür artıra bilməz. Xahiş edirəm cənab prezident, göstəriş verin. Gəlsinlər, yoxlasınlar, neyin elər eləsinlər. Daha mən ucu heç nədən qoxmuram, valla. Heç bir o qaz idarəsidir, oradır, buradır, qoxmuram, valla. Hamımız ailəmiz üçün yaşayırıq, istəyirik normal dolansın. Dünyaya gətirməmişik ki, acından öldürək, soyuqdan öldürək. Cənab prezident, bunlar hamısı sizin sakinlərinizdir.
Xahiş edirəm, özünüz göstəriş verin. Baxılsın, bu evimiz tikilsin, yarımçıq evdir, köməklik göstərilsin. Bir otaq evdə yaşayırıq 7 nəfərə. Bu alınmır axı. Uşaqlar da böyüyür, alınmır. Bu heç cür alınmır, cənab prezident. Xahiş edirəm, köməkliyi göstərin.